da göke balı. Balın dadını bilenler bilir bunu abi. Balın kaymağını tutur. O da elə bilir. Kaymağı. Balın kaymağı. Bu baldan xeyirli bir şeydir balın kaymağı. Diğerim bize ziyan zor. Ha, bu da mı? Ha. Tuzluz. Bunlar iş miydi? Ben bunun eşkine gelmişim. Derler ki burada yemek pişirmeye var. Hoppa. Hop. Ben kesildim. Ada turba doldu. Mucize de var. Orada öyle bir dəmir zat istifadə eləmirsiniz? Bilir, orada dəmir zat var, qazan qırğızlarda, nə bax, o təpəndən. Burda mı? Əməli. Salam verək. Bunu desən saqqal? Hə, hə. Əməli, məftə zat da qoysun, hər şey. Qazanın qızadınız var. Hə. Sadece bir çay kaynadım, kaşar bir çay iç. Değerli izleyiciler,
Bakıdan bura yol qət edərək maşını saxlamışam harasa. Kür qəsəbəsində bura, yəni bura dərə təpədə bura maşın zorla gəlir. Risk elib gəlmədim. Yoxsa bir 3 kilometr piyada yol gəlmişəm. Baxın burada belə bir su çıxır. Kükürtlü sudur, amma hiss edir. Çox hiss edən sudur. Kükürtlü sudur. Bu su həm yanır, həm də ki, bu suyu dahi deyir ki, bu sudan aparıb insanlar bədən səpişsə dolandı, bədənə çəkirlər, o dəri xəstəklərini sağaldır, deyirəm. Hə, duzdur. Pastanın dahi deyir, burada çay, çörək, yemək zət hazırlayır. Sənin qismətində bugün bizdən abid eləmək var imiş. İnşallah bir qismət çörək də yeyərik, bir çək yemək pişirəcəm. Görüm çay qızdımı, bir çay qoyum. Tezliyetin pisini girdim, otun üstüne zekim, öz bir kaya, bu da tabi kaldı. Haa, deyicim, ee bu kaldı, ee arıca benden. Öz eyvanlarınızı bular, bərkətli olsun. Allah işlemek lazım, işlemez olmur. Haa, benim. Allah bərəkət versin onu. Bacı oğlu orada kök otu da var, dağ otu getirir misiniz? Ha, get, var mı? Ha, get. Bu kaynağını götürme. Şey, birden lazım olanlar demliyiz. Ha, tane get. Koy. Söl alemedir. Sürük geçin. Ha. Gözəlsin, dağ kök olsun. Dağlardan yoxsuz, eləm mi? Dağdan gəlir, dağdan, gödə bəydir. Haa, əla. O deyirlər, Allah adam işinə onarsın, təsəddüfə baxın da, dairə çıxmağı. Haa, dağ otu deyil, kök otu dağdan, bu aran otu deyil. Alacaq, dəmə aldı. Hə, bu öz üstünü dəmə alsın. Haa, öz üstünü. Belə qoyaq, bu, dördə üstünü. Bir böyle şey elində getirmiş ha? He, ne var mı daha? Bizim işimiz budur. Ha, daha bizim... Daha maraqlı olmaq için, izləyicilərimiz için maraqlı olmaq için veririk. Yani, əziyyətindən keçir. Sizin işiniz qoyun otarmaqdır, bizim de işimiz budur. Budur. Düz, sağ ol. Sıfır gətirmişəm.
həlliz biləzdilər. Bu təbii qazın bir şey yaxşıdır ki, pulsuzdur. Bir şey pislik ki, xodunu azaltmaq olmur. İndi xodunu azaltmaq lazım, azaltmaq olmur. Xodu çox iyi yandırır. Bunda tredi, azaltmaq olmur. Oo, daha bazı almaq. Yerin altından çıxırdı, azaltmaq. Daha bunda var. Bunun bir dağına birine bak, şöyle terdir. Kandıra yazıyor ya, tuzla diyor yakışırma. Vurayım. Çok tatlı, çok tatlı. Haksız, doğru, haksız. Kamlı yemek. Oradan azaltma olmaz ya bak. Yine he. Havuç çok. Bravo. Yiyiş mi? Karşı karşı kere karşı. Bastık. Yerim pomda düşürdü düşürdü mi? Çay gelme onu sola, çay içtin mi? He he, geç şöyle. He, sıra var. Ya, bu kesin karşısında da abi. Bak, ne lezzetli. Hem çay çok su hem de. Sen dəmləni. Ay sağ ol. Təbii suyla gör nə gözəl. Qazı da təbii suyla. Parmızanı vurmuyor. Hı? Parmızanı vurmuyor. Yok. Ama şeyde alov güclü koyduğum geçsin. Yana tat şey ettim ki bu. Soysun. Orada bu da usta olmuş. Tabi usta olmuş. O mu? Ben çok çok boş bir zaman. Ha? Ha oğlum. Gör nə gözəl pişib, tamlı, yaşayın, qazdı, suyda pişirmək, yemək, nə demək? Çox gözəl, tamlı, sağ ol. Nuş olsun. Dökün bunu, nasıl yiyirsən? Ha. Bellissimo.
Bəli, izləyicilər. Bu gördüyünüz Kür çayıdır. Əgər bu video sizin xoşunuza gəldisə də, videonu maksimum like edin. Bu video yaxşı bir like toplasa, yaxşı deyəndə bir 1000-2000 yox da, bir 10.000 like toplasa, görürsünüz orada adanı. Orada adada çoxlu quşlar var, hər cür quşların yuva qurmaq yeri var. Orada kemping eləyəcəm, gedib orada bir gün adada qalacam. Maraqlı sizə çəkiliş eləyəcəm, çox gözəl bir yerdir. Qardaşım bir dəfə gedib orada, mənə telefonla göstərmişdi oranı. Ora getmək üçün xərcli bir şeydir, yəni xərci var oranın. Ora qayıq 50 manat aparır, 50 manatdan birini gətirir. Yəni ora qayıqla gedib gəlmək lazımdır. Və oranın xərci də, yəni yəqin ki, yaxşı bilirsiniz ki, xərcli bir şeydir. Bakıdan bura gəlmək, ora getmək, orada o çəkiliş eləmək, yəni xərc aparan bir şeydir. Ona görə də bu videonu maksimum like edin ki, biz gedək sizə orada o adada, Quş adası da ora. At adası, quş adası, 3 tane ada var orada. Bəli, bəli. At adası, quş adası, bir de nədir? O da öyle, bir balacadır. O yekə at adasıdır. Hə, yekə at buraxır. Hə, at adasıdır, quş adasıdır. Balaca yadımdan çıxıb nədir? Yəni maraqlı bir çəkiliş olacaq orada. Ona görə də dostlarınızla paylaşın. Qoy çoxlu adam görsün bu videonu və like edin. Və gəlin sizdə nuş edin. Qal. Ay, bunları da götür. Heyvan otarsan da burada yersin. Biz... Sağ olun, sağ olun. Paymış şey çok olsun. Yüküm ağır olmasın, yedim ben. Ha, sağ olun. Biz Allah yardım şen diye. Sağ olun. Allah sağ olun. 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 Dəli izləyicilər, mən indi 5000 yığıram, mən evə yox, yenə də yenilik axtarmağa gedirəm sizin üçün. Gedib baxacam, görüm maraqlı daha nə var. Hələ axşama kimi buradayım inşallah. Siz də videonu izləməyə davam edin. Değerli yolcu yolda gelir.